5800 manata avtomat 7 yer. Bəli, qoşa lyuk, avtomat sürətlər qutusu, 7 yer. Bax sizlərə elə bir avtomobil təqdim edirik. Avtomobilin nağd qiyməti 5800 manatdır. Bu qiymətə axtarsanız tapa bilməzsiniz. Ümumi olaraq avtomobil təqdim edirik. Motor karobka tam olaraq qaydasındadır. Qeyd etdiyimiz kimi avtomat sürətlər qutusudur. Opel Zafira-dır. 2003-cü ilin avtomat sürətlər qutusu. Avtomobildə bax təkərlər təptəzədir. Udar falan yoxdur. 15 ildir ilk sahibindən satılır dostlar. Kosmetika yüngül ehtiyacı var, bir də salonun yüngül ximçiskaya ehtiyacı var. Yəni başqa heç bir xərci yoxdur avtomobilin. Ön tərəfdən təqdim edək. Kondisioner kimi işlək bir vəziyyətdədir. Bir dənə alt tərəfdən göstər. Qoşa lükuna kimi avtomobildə var. Gördüyünüz kimi avtomobilimiz gündə olaraq sürülən bir avtomobildir dostlar. Yəni avtomobildə bugünkü xadovoy hissəsinə heç bir ehtiyacı yoxdur. Bax ön tərəfdən təqdim edək avtomobili. 5800 manat avtomobilin bax nağd qiymətidir. 7 yer. Bax sizlər üçün gördüyünüz kimi sərfəli qiymətli avtomobillər təqdim etməyə çalışırıq. Dostlar, ünvanımız Köhnə Günəşdə Ucuz Avtosalondur. Avtomobilimiz 2003-cü ilin 2.2 benzin avtomat sürətlər qutusu olan Opel Zafira-dır. Bu avtomobilə görə tələsin. Buyurun.